Azərbaycanlılar İrəvanda mənzillər və obyektlər alacaq. Ermənistan demoqrafiyası dəyişəcək. Ermənilərin bədbin hesab etdiyi bu proqnozu hüquqşünas Avetik İşxanyan irəli sürüb. İşxanyan bununla erməniləri gözləyən təhlükədən xəbərdar edir. Hərçənd belə fikirlərin erməni ictimai rəyində Azərbaycanlıların Qərbi Azərbaycana qayıdışına qarşı ehtiraz formalaşdırmaq cəhdi olduğu da aydındır. Qarabağda erməni separatizmin tamamilə ləğvindən sonra Qərbi Azərbaycana qayıdış məsələsinin Ermənistanda müzakirəsi intensivləşib. Bu səbəbsiz deyil. Çünki rəsmi Bakı Qərbi Azərbaycana qayıdış məsələsini sülh sazişinin əsas komponentlərindən biri kimi irəli sürür. Ermənistan hakimiyyəti bunu qəbul etməsə də, Paşinyanın sonda rəsmi Bakının bu tələb ilə razılaşmaq məcburiyyətində qalacağı fikri erməni ictimaiyyətinin rəyinə hakimdir. Birincisi, ermənilər Azərbaycan rəhbərliyinin siyasi iradəsindən qorxurlar. İkincisi, hadisələrin inkişafının bu yöndə olduğunu düşünürlər. Çünki Ermənistanın bölgədə mövcudluğu Azərbaycanla sülhdən asılıdır və rəsmi Bakı bu situasiyadan maksimum istifadə edəcək. Bu baxımdan Ermənistan hakimiyyətinin Qərbi Azərbaycan məsələsi ilə bağlı verdiyi təqziblər erməni ictimaiyyətində inandırıcı qəbul edilmir. Lakin Azərbaycanlıların İrəvanda mənzil alacağına dair fikirlər artıq proqnoz olmaqdan çıxıb, çünki Azərbaycanlılar hələ 6 il öncədən İrəvanda mənzil almağa başlayıblar. Ermənistanın rəsmi statistikasına görə Azərbaycan və Türkiyə vətəndaşları İrəvanda mənzil və daşınmaz əmlak alır. Ermənistan əmlakının kadastr üzrə Dövlət Komitəsi məlumatına görə Türkiyə vətəndaşları 2018-2023-cü illər ərzində 46 daşınmaz əmlak əldə edib. Onlardan 40-ı mənzil, 2-si həyət evi, 3-ü obyekt, 1-i isə torpaq sahəsidir. Mənzillərdən 7-si 2018-ci ildə, 12-si 2019-cu ildə, 2-si 2020-ci ildə, 8-i 2021-ci ildə, 11-i 2022-ci ildə alınıb. 2019-cu ildə 2 həyət evi və 3 obyekt alınıb. Torpaq sahəsi isə 2021-ci ildə əldə edilib. Azərbaycan vətəndaşları 2018-2023-cü illər ərzində 5 daşınmaz əmlak alıb. 1 mənzil 2018-ci ildə, 1 mənzil 2019-cu ildə, 1 mənzil də 2022-ci ildə alınıb. 2019-cu ildə obyekt, 2022-ci ildə isə 1 həyət evi əldə ediblər. Ermənilər iddia edir ki, Azərbaycan və Türkiyə vətəndaşlarının daşınmaz əmlak almasının arxasında hər iki ölkənin dövlət strukturları dayanır və məqsəd tədricən İrəvana nəzarəti bərpa etməkdir. Ermənistan hakimiyyəti isə bu fikirləri qəbul etmir. Əmlakın kadastrı üzrə Dövlət Komitəsinin sədr müavini Arman Petrosyan bildirib ki, Azərbaycan və Türkiyə vətəndaşlarının aldıqları daşınmaz əmlakın sayı çox azdır. Buna görə onlar bunu Ermənistanın təhlükəsizliyinə təhdid kimi görmürlər. Lakin Petrosyan açıqlamasındakı bir məqam Azərbaycan və Türkiyə vətəndaşlarının Ermənistanda aldıqları daşınmaz əmlakın sayı ilə bağlı ziddiyyətləri ortaya çıxarır. Əmlakın kadastrı üzrə Dövlət Komitəsinin ötən il açıqladığı rəsmi məlumatda alınan daşınmaz əmlakın ümumi sayının 51 olduğu göstərilirdi. Komitə sədrinin müavini Arman Petrosyan isə bildirib ki, Azərbaycan və Türkiyə vətəndaşlarının aldığı daşınmaz əmlakının ümumi sayı 100-ə yaxındır. Bu o deməkdir ki, Azərbaycanlıların İrəvandan aldığı daşınmaz əmlak qeyd olunandan daha çoxdur və görünür, ictimai narazılığı artırmamaq üçün dəqiq statistika açıqlanmır. Ermənistan əmlakın kadastr üzrə Dövlət Komitəsinin son rəsmi statistikasında qeyd olunur ki, indiyə qədər Azərbaycan vətəndaşları İrəvanda 8, Türkiyə vətəndaşları isə 82 daşınmaz əmlak alıb. Azərbaycan vətəndaşları ilə müqayisədə Türkiyə vətəndaşlarının Ermənistan ərazisində daşınmaz əmlak alması daha asandır. Çünki Qarabağ münaqişəsi mövcud olduğu dövrdə Türkiyə-Ermənistan sərhədləri açılmasa da iki ölkə arasında gediş-gəliş mümkün olub. Ermənistan əmlakının kadastr üzrə Dövlət Komitəsinin sədri Suren Tomasyan isə ötən ay verdiyi açıqlamada Azərbaycan vətəndaşları da daxil olmaqla əcnəbilərin Ermənistanda daşınmaz əmlak almasının hüquqi baxımdan qadağan edilmədiyini deyib. Ermənistanda yalnız kənd təsərrüfatı təyinatlı torpaqlar əldə edilməsinə məhdudiyyət var. Başqa ölkənin vətəndaşları kənd təsərrüfatı təyinatlı torpaqlar ala bilməz. Daşınmaz əmlakın digər növləri, mənzil, həyət evi, obyekt yaxud kənd təsərrüfatı təyinatı olmayan torpaq sahələrinin alınmasında maniyyə yoxdur. Qanuna görə Rusiya vətəndaşları Ermənistanda daşınmaz əmlak əldə edə bilərsə, Türkiyə və Azərbaycan vətəndaşları yaxud digər ölkənin vətəndaşları da ala bilər. Ölkələr üzrə hansısa qadağalar qoyulmur. Tomasyan deyib. Bütün bunların fonunda açıq qalan suallar var. Birincisi, İrəvanda daşınmaz əmlak alan Azərbaycan vətəndaşları kimdir? Bununla bağlı heç bir informasiya yoxdur. Ermənistanın rəsmi orqanları da heç bir məlumat açıqlamayıb. Hətta açıq mənbələrdə apardığımız araşdırmalarda belə kiçik də olsa ipucuna rast gəlmədik.
Ermənistan tərəfi bu azərbaycanlıların kimliyini ictimai narazılığa görə gizlədir. Lakin həmin azərbaycanlıların kimliyini Azərbaycan dövlətinə də məlum olduğu şübhəsizdir və görünür, dövlət bu məsələdə maraqlıdır. Əks təqdirdə ya bunun qarşısını alar, ya da həmin şəxsləri nəzarətə götürərdi. İkincisi, azərbaycanlılar mənzillərlə yanaşı niyə obyekt, həyət evi və torpaq sahəsi alıb? Məqsəd, fərdi şəxslərin İrəvanda yaşaması, yaxud pul qazanması olsaydı, daşınmaz əmlakın bir növün alınması baş verərdi. Ya mənzil alınardı, ya da obyekt. İstisna deyil ki, Azərbaycan İrəvanda daşınmaz əmlakın Ermənistan qanunlarının icazə verdiyi növlərinin hər birindən almağın mümkünlüyünü yoxlayıb və bu gələcəkdə daha geniş daşınmaz əmlak əldə etməyin başlanğıcı hesab edilərlər. Üçüncüsü, azərbaycanlılar ümumiyyətlə İrəvanda hansı məqsədlə daşınmaz əmlak əldə edir? Azərbaycanlıların hazırda İrəvanda yaşaması, yaxud aldıqları obyektdən pul qazanması, eləcə də torpaq sahəsini icarəyə verməsi ehtimalı çox azdır. Bu baxımdan daşınmaz əmlakın alınmasını tarixi torpaqlarımıza qayıdış yollarından biri kimi qəbul etmək mümkündür. Ermənilər hesab edir ki, rəsmi Bakı Qərbi Azərbaycanda daşınmaz əmlakların qanuni yollarla almaq və gələcəkdə bura qayıdacaq azərbaycanlılara vermək istəyir. Bu hələ ki iddiadan başqa bir şey deyil, lakin mümkünsüz də görünmür. Çünki Azərbaycan tarixi torpaqlarına qayıdış hədəfinə israrlıdır və Qərbi Azərbaycana qayıtmağın siyasi və iqtisadi olmaqla müxtəlif yolları var. Prezident İlham Əliyevin dediyi kimi Qərbi Azərbaycana qayıdacağıq, lakin tank üzərində yox, maşınlarla, sülh içində, İrəvanda alınan daşınmaz əmlaklar da qayıdış strategiyasının elementlərindən biri ola bilər.